Mən Əsəd Abazər Şahəroğlu, Quba rayon Vələdəli çay kənd sakiniyəm. Fermer sahibliyi ilə məşğulam. Yəni neçə vaxtdır, bir ildən yuxarıdır ki, fermerlə təsərrüfatla məşğulam, ferma açmışıq. Bu köhnə Uşaskov olanda bu fermanın yolunu tanımırdı. Bu təzə bizim sahə müvəkkili gələndən sonra qardaş bizim günümüz dönüb qara günə. 3 gündən bir, 4 gündən bir mənə öz kabinetinə çağırır. Qaq deyir, mənə haq verir mənə, sən mən təzə gəlmişəm bura. Qaq deyir ki, pəs sən vətəndaşı işlətdin, onun əmək haqqısını verməmsən. Qaq deyir ki, sənin filankəslərə borcun var, 1-2 nəfər də öz qohum əqrəbəsini yığıb başına. Uyanmış, mən ona pul borcluyam. Mən Bakıda müalicədə olarkən, məni Bakıdan təcili suratda çağırıb ki, sizdən şikayət ərizəsi var, tez durun, mənim yanıma gəlin. Dedim ki, mən müalicədəyəm, 1-2 gündən sonra gələrəm. Dedi, yox, bu günləri durun, gəlin, sizdən şikayət ərizəsi var, bu günləri mən bunu araşdırmalıyam. Bu ayın 18-ci idi, may ayının 18-ci, 17-ci, 18-ci, 18-ci. Gəldim, gördüm, saat 12-nin yarısı olardı gün, səhər-səhər. Gəldim, gördüm ki, orada onun qohumu, Qonaqov Cəbrəli oturub orada, hansı ki, məndə fəhlə işləyib. Dedi, sən bu kişiyə pul borcluysan, bu kişinin pulunu vermirsən. Dedim, qardaş, mən bu kişiyə borclu zat deyiləm, məndə işləyib, pulunu da vermişəm, çıxıb gedib. Dedi, yoxsa ona borcluysan, bunun borcunu verməlisən. Dedim, nə qədər mən bunu borcluyam? Dedi, 2900. Dedim, mənim ona heç bir maat da borcum yoxdur. Bir də mənim əgər buna borcum varsa, qoy mülki qaydada versin mənim məhkəməyə. Sağım vəkili dedi, məhkəmə burada mənəm, sən mənə cavab deyirsən, mənim ərazimdə, mənim ərazimdə belə şey ola bilməz, sən bu kişinin pulunu bu günləri çıxardı verməlisən. Dedim, mən bu kişiyə bir maat da borclu deyiləm və mən gedmək istəyirəm. Sonradan məlum olur ki, heç bu kişi məndən ərizə də yazmıyor. Məni qeyri-qanunu Bakıdan çağırıb bura. Mən bu ayrı çıxmaq istəyəndə bu cəbi mənim yolumu kəsdi. Sahə müvəkkilinə dedim ki, qardaş, deyilə vətəndaş mənə yol versin, bu ayrı çıxın. Dedi, yox, sən bu kişinin pulunu burada verməlisən, ondan sonra çıxmalısın. Bu qolunla qapını tutmuşdum, mən qolundan tutub onu, qolunu oyuna attım, çıxdım bu ayrı. Çıxdım bu ayrı, gəldim evə. Evə gələndən sonra saat 4-ün yarısıydı, 4-də qalmış. Fermada gəldim fermaya. Fermada olduğum vaxtda gördüm, mənə zəng gəldi. Dedi, mən səni qara çağacaq çayda gözləyirəm. Sən cəbini vurmusan, xəsarət etirmisən ona. Biz gedirik həkimdən kağız almağa. Dedim, qardaş, mən sizin yanınızda olmuşam 12-nin yarısı. İndi də saat 5-in yarısıdır. Bu nətər olur, 12-nin yarısı vurmuşam, 5-in yarısı niyə xəsarət alıb ki? Bir də əgər mən onu vurmuşamsa, niyə yerindəcə mənə üçün tədbir görmədim? Niyə 12-nin yarısından 5-in yarısına kimi bu bir belə məsafə çəkilir? Dedi, dur, gəl çağacığa, mən gəlmədim. Dedim, ged sən ərzəvi yaz, qoy sizə polisə mənə çağırsınlar, mənə də sözüm var, mən də deyərəm. Bunlar mənə polisə verdilər, indi də iş təhqiqatlıdır. 2 gündən bir, 3 gündən bir deyəndə bu sahə müvəkkili mənə çağırır. Sənin fikrin nədir? Sən niyə bu kişinin pulunu vermək istəmirsən? Sən kimə arxa insan? Dedim, mən dövlətimə, prezidentimə, yəni bu şər atmaqla, cəmaatı ləkələməklə, cəmaatı üzrə qoymaqla sən nə qazanacaqsın? Sizdən də qabaq burada sahə müvəkkili işləyib, heç bu firmanın yolunu tanımır. Harada görür, mənə saxlayır, kabinetini çağırır, həftədə heç olmasa 2 dəfə mənə kabinetini çağırdırır. Mən burada Uşaskovyam, yəni demək istəyir, mənə haq ver. 1-2 dəfə, daha ki, onunla sporumuz da olub ki, şimdi mən təzə başlamışam bu işin, məndən əl çəkin, mən sənə heç nədə verən deyiləm. 2 gündən bir de ki, burada xazayın mənim de qardaşlar. Yani sən mənə haq verməsən, haq verməsən burada sən işləyəməyəcəksən. Bu sahə müvəkkilinin ad familiyasını bilirsiniz mi? Əsədov Vidadı Baqı oğlu. Məni qeyri-qanuni olaraq dəfələrlə narahat edib. Məndən əgər şikayət varsa, aparsınlar polis rəisinə versinlər. Ya da məhkəməyə versinlər ki, mən kiminsə haqqını verməmişəm. Sahə müvəkkili bunu araşdırmalı deyil axı. Bu mülki iddiadır. Mülki iddia qaldırsın, getsin, mənə məhkəməyə versin. Neçə müddətdə sizin üçün təhqiqat aparılır?
Ayın 18-dən bu günə kimi. 18-i bu günə kimi nə qədər eləyir? Hansı ayın 18-i? May ayının 18-dən. Bu gün də 30-u. Bu gün də 30-udur bəli. May ayının 30-u. Bu Qonaqov Cəbrayil şeyin qohumudur. Əsad Obidadinin qohumluğu çatır. Yaxın qohumdurlar. Qohumdurlar, qohumluqları çatır. Ona görə də bunlar əlbir olublar, yəni məndən nəsə qopartmaq istəyirlər, məni şəhərləməklə, hədələməklə, onu öyrədiblər, polisə göndərirlər, qaq üzünü cırmaqlayır, qaq nə bilim məni şantaj eləməklə, məndən nəsə, qaq deyirsən bu kişiyə sənə görə maşını satıb, maşını alıb verməlisən, nə bilim mənə, gündə bir şey qara yaxırlar da, imkan vermirlər ki, iş deyək, imkan vermirlər ki, iş deyək. Bu təzə sahə müvəkkili, gələndən qarış bizim günümüz qaradır. İki gündən biri mənə çağırır. Öz kabinetinə, yolda görür, yolda saxlayır. Mən bilmirəm, konkret məndən nə istəyir. Mən də xahiş edirəm. İş yerinə gəlirmi buralara? Dəfələrlə o bizim polis kimi dönür, bilir ki, burada kamera var, bura yaxınlaşmır. Amma döngəyə kimi gəlir. Bilir ki, məndə fermada kamera var, bura gəlib girmir. Amma döngəyə kimi gəlib, yəni orada mənə çağırır ki, mən sənin sahəndəyəm, mən gəlib yoxlamalıyam sənin işçilərimi. Mən bilmirəm, bu sahə müvəkkilini, mənim işçilərimi, mənim malqaramı nəyə görə yoxlamalıdır? Bu baytarlıq institutdan gəlib, sanib stansiyada gəlib. Yəni bu haradan gəlib ki, mənim mal qaramı yoxlamalıdır. Bu nə dərəcədə düzgündür? Niyə görə sahə müvəkkili gəlib mənim fermə təsərrüfatıma girməlidir? Bəs siz deməmişsiniz ki, prezidentin fərmanı var ki, sahə müvəkkili ya yoxlamalar heç bir gəlib girə bilməz sahibkərlərə. Dəfələrlə demişəm ki, prezidentin fərmanı var ki, sahibkarlara köməkli eləmək lazımdır. Bunlar bizim sahə müvəkkilisi belə köməkli eləyir. Bizdən pul ala-ala, bizi hədə qorxu ilə, şantaj eləməklə, bu da bizə belə köməkli eləyir. Bunun köməkliyi ancaq bundan, bizi şantaj eləməklə bizdən nəsə almaq və bunun işi budur. Ondan qabaq sahə müvəkkili işləyib, bir dəfə də olsa məni narahat eləməyib, bir dəfə də olsa bizim territoriyaya gəlməyib. Bunun gəldiyi gündən pastanın onu işmənəm. Mən də xahiş edirəm ki, yəni bu sahə müvəkkili haqqında, Əsədov Vidadi, Bağıq haqqında bir qanuni bir tədbir görsünlər. Biz də işimizi bilək ki, biz də dövlətimizə, partiyamıza arxayınıq. İndi prezidentə müraciət ya Daxili İşlər Nazirinə? Daxili İşlər Nazirinə, prezidentə müraciətim odur ki, ondan da xahiş edirəm ki, bu sahə müvəkkillərinə, yəni bizim işimizə qarışmasınlar, bizə kömək eləmək əvəzinə, bizi şantaj eləməsinlər, bizi işimizə maneəçilik törətməsinlər, bizdən haqq istəməsinlər. Biz burada nə qazanırıq ki, biz sahə müvəkkilində burada pul verməliyik. Bu nə dərəcədə düzgündür?